Sana vermezdim. Haberiniz oldu. Az kala öldürmüşler beni. Az kala ölmüştüm. Az kala güllenmişler beni. Ben de nakışbakta yakıştadık. Müşterini düşürttüm. Merkezi klinik hastanada. Ne oldu bu ne? Merkezi klinik hastanada. Üstünüze sağlık. Oradan da bir tane zakaz geldi, sipariş geldi, çatdırılma. Hayır olsa yakıştı merkezi klinik yanında. Ne var? Fəxri xiyabından olmayacak ki. Oradan idi. Təşkilatdan, detikadan. İndi inanır özümü necə hiss edirəm. Yəni görün mən hara gedəcəm, mənə görün necə gözəl tapışırıq verəcəklər, hansı məxfi dokumenti aparacağım, yəni çatdırılmadda detikada mənə verəcəklər ki. Belə özümü belə vacib bir insan kimi hiss elədim, səyəm axı, promoyuna girdim hara, detikanın həyətinə. And olsun Allaha, yerdən bir dənə barcol qalxdı. Polislər belə qaça-qaça belə gəlirdilər ki, dedim pis ad atacaqlar da mənə, pis ad güllər edəcəklər. Ay Allah, bir dənə dedim, qurban olum sizə, mən taksiyəm mən, bu pülüstü. Deyandılar, başa düşdülər ki, yəni mən səhv girmişəm də. Bilmədim pülüsə baxdılar, yazıqları gəldi. Bilmirəm, mənə baxdılar, yazıqları gəldi. Fikirləşdilər, Allah usta bunların ikisini də vırıb da, bunlara nə qayrıcaq ki? Şumahir. Oradan elə çıxa bilməzdi də ki, mən necə çıxdım ha oradan. Daldala, sekunda ha, tam oyna qırasa. Nə tərif itirilib gedirəm. Bir də gördüm zəng gəldi, mənə xanım hara gedirsiniz? Bəs niyə gəlmədiniz, haradasınız? Deyirəm, qurban olmuşsə, mən şeydir, mən ölməyə hazırlaşmıram. Mən ölmüşdüm mən. Deyirəm, xanım orada arxa qapı var. Arxa qapıdan gəlin. Deyirəm, yox qurban olun, mən ora gələn zadda öləm. Nə qədər pul yazmışdı, deyir 5 manat. Deyirəm, 5 manatı buyurur, mən özümü öldü, niyə öldürmüş boşu qudurum. Hələ də o qüçüdən keçməmişəm. İnanırsınız, yəni qorxudan ölmüşdüm. Olsa ki, tortu payladı, sən orada nə işin var, deyən lazımdır mənə. Ömür boyda riski quranda normal mahnı yoxdur da.